denen şey özlü at yanar o da avşer. Denen Hüseyin özlü at o at yanar o da bağ etmese Yahuda. Koyun değil, elemad he cemaul-i Mevlani. Çıkır hilel muhiyan şahsı eşkıba özeli. Neyliyim, neyliyim, koyun, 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 koyun tayammum edim. Turbat-ı Hüseyin'in ata, tayammum adını sultan-ı destemaz eliyim. Sen ki ben tanıram, mu be mu latafetti. Sen ki ben tanıram, mu be mu latafetti. Sen ki ben tanıram, سر به سر جراحت دیم آخرین بیت، آخرین بیت ها سن چی من تانرام سن چی من تانرام جبرئیل Əlindən öpərim. Sən ki, mən tanıram Cibriyil. Diyər bu əlləri öpəh böyük ibadətdir. Hard
فقط این دعا رو بکنم از آقا دعا کن. هر چی خواستی حالا نسبت به معرفت ولی هست معرفت که سیل در میبرندت حاصل در میرون بی حاصل هم یواش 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 داری انشالله هر سال مهر تایید رو میزنه